Selam aziz ve değerli izleyiciler. Her vaktiniz hayır olsun. Her birinizi hoş gördük. Aziz izleyiciler, aziz kardeşler, bugün de bizim heyetimizde kurbanlık hayvan kesilir. Bugünkü kurbanlık hayvanımızı dünen kayıt etmiştik. Kazakistan'ın Almata şehrinden Qaryağda kişinin kohumu Elxan kardeş tarafından kestirilir. Kardeşimizin sıhhatiyle bağlı şükürler olsun. Matasın. Yo, özünün. Dünenle matası demişti, özünün problemi varmış. Allah kardeş kabul eylesin, Allah canını sağ eylesin. Bugün de hemşire kimi Qaryağda kişi bu işi hayata geçirecek. Allah kabul eylesin. Allah Elxan'ın da kardeşleri Qaracan'ın Samir. Samir'in adı dəqiq yadımdan çıxdı. Büyük kardeş Samir olmalıdır mən bilən. Sadayın da Allah canını sağ eylesin uşaqlarının. Uzuların bol eləsin. Amin inşallah. Allah qəbul eləsin. Çox sağ ol. Biz də onun zəhmətini çəkməyə hazırıq. Çox sağ ol. Allah razı olsun. Bax, enerji tükənibdi kameramızdan. Axşamdan zəhmət olmasa tez kəs ki, kadı sönməsin. Göstərə bilək. Dünəndən bütün işlərim hamısı qarışıb bir-birinə. Biraz nə bilim. Başım özümdə deyil. Allah qəbul eləsin. Amin. Bismillah. Allah qəbul eləsin. Mobilyaya nəsədir vəziyyət? Yaxşıdır. Özün yatıb özün dura bilirsən mobilyaya? Hə. Qabbar necə oldu qonunca? Qabbar çıxdı. Eyvallah. Çağırayım. Yox, yox, çağırma. Qabbar da deyəndə Rafiq. Rafiq kimi firistini yarı yolda qurtasam. Deməli, əziz izləyicilər, bu gün də heyvanımız kəsilib hazırlanana qədər təsərrüfat işi ilə məşğul olacağam. Hal-hazırda meyvə ağaclarının arxını 60 metr boyunda təmizləməliyəm ki, bir saat ərzində ağaclar suvarması rahat olsun. Onun üçün də inşallah başlayıram lapatqamızın ağzına çəkib, sarfa verib və işə. Görəm, mən bu bir saat ərzində 60 metr boyunda arxı alaqotundan təmizləyə bilərəm. Bax bu qaydada. Gəldi Cabbar. Deməli, əziz izləyicilər, Cabbar qardaşımız Qaryağda kişinin övladıdır. Atası kimi çox yaxşı, çox gözəl insandır, xeyirxalq insandır. Sabahın xeyir, Cabbar. Sabahın xeyir, sabahın. Xoş gəlmişsən. Çox sağ ol, çox sağ ol. Nətərdir vəziyyət? Sağ ol, yaxşı olar. Mobili artıq əziz izləyicilər də biz qurban ətini mobilin köməkli ilə kəsəcəyik. Hə, mobili? Hə. Hər, mobili bir quruşqan. Mobili? Hə. Köməyə gəlmişsən, mobili? Hə. Hər gün gəl kömək eləyəsiz də. Hə, kişi adamsın. Da bizə ayrı adam lazımdır. Hangi qaryada kişi? Mobili. Mutlaka da mobili. Da dönən kimi eləmədə telefonumu uğrama. Ama deyir uğramamışdım. Ya yaşayanım. Xəlbət götürmüşdüm. Helə mobili. Sen onu uğramışdın yoksa xəlbət götürmüşdün? Götürmüşəm. Xəlbət götürmüşdün? Hə. Kişi adam. Papağını qaldı görək. Hə, mobili deyir mobili. Ne varsınız? Zehra, Meryem. Ne varsınız? Ya.
Deməli, əziz izləyicilər, bir saat ərzində üzərimə düşən təsərrüfat işini demək olar ki, həll elədim. Bax, 60 metr boyunda olan su arxını demək olar ki, boydan boya təmizləmişəm. Bir az, təxminən 15 metr məsafəm qalıbdı, onu da inşallah təmizləyəcəm. Deməli, izləyicilərimiz yazır su ilə bağlı ki, bu su yəni çotçikdən keçmir. Əziz izləyicilər, bizdə çotçik su, suya çotçik yoxdur, enerjiyə çotçik. Yəni, bu artisanın da bir saat ərzində təxminən 10 qəpik pul yazır. Yəni, bizdə kət yerlərində suda çotçik yoxdur. Elektrikə var, qaza var, ancaq suya yoxdur. Yəni, biz elektrikə ödəyirik pulu. Bu artisan da bir saat ərzində işləyəndə 10 qəpik pul yazır. Yəni, sutka ərzində dəyənmadan işləyəndə 24 saatda 2 manat 40 qəpik pul yazır. Havalar yaman isti keçir, çox isti keçir əziz izləyicilər. Dünən ümumiyyətcə möhkəm isti olub. Bugün də ki, deyəsən ondan da isti olacaq. Deməli, əziz izləyicilər, arx boydan boya təmiz olanda su təxminən 3 dəqiqəyə gəlir, 60 metr məsafəyə çatır. O ki, arx təmiz olmayanda 3 saatə də gəlmir. Bax, artisanı vurduğum təxminən 3 dəqiqəyə yaxındır. Hələ 3 dəqiqə tamam deyil. Təxminən 50 metr, 45 metr yol gəlibdir su. Sabahın xeyir, ay Ruslan. Sabahın Ruslan. Necəsən, nə var, nə yox? Yaxşıyam, çox sağ ol. Mobil, sən nə qarırsan, iyi? Yaxşıyam. Mobil, xayiş eləm onu qoy yerinə, indi telefonunu götürün kimi bunda götürəsin, başımızı kəsinə. Ruslan, nə tərdir səzgə? Yaxşıdır, çox sağ ol. İstəyirəm sənə bir şart haber deyəm. Buyur, dənə. Deməli, bax, San Petersburg şəhərində yaşayan bizim Bərdar oyunun Qazaqlar kəndindən Rövşən əminin oğlanları 7 yaşlı Dəniz və 13 yaşlı Vəli qardaşların sənə kolonka və İlyas balamıza planşet göndərəcək. Çox sağ olsun, Allah sağ olsun, sağ olasın. Allah uzaqan başlığını keçsin. Allah milyon dəfə qazanını versin. Bax, Dəniz bala oğlandır, yəni adı Dəniz olduğuna baxma, oğlandır. 7 yaşı var və Vəli qardaş 13 yaşındadırlar. İlyasa və sənə padarka yığıblar, inşallah göndərəcəklər. Çox sağ olsunlar, Allah səndən sağ olsun. Mobili, burdan Dəniz balıya, Vəli balıya nə ürək sözün var? Sağ olsunlar. Sadəcə sağ olsunlar. Ailənə sizə ürək sözün yazın, Mobili. İnşallah. Suan, sənə istəyirəm bir 3 dənə sual verəm. Əgər üçün də tapsan, sənə bəlkə də hədiyə elədim. Hı? Burada. Deməli, bu tarixlə nətərdir aran? Elədir, yaxşı olan dövətdir. Bax, misal üçün, sual belə deyək də, dünyanın ən böyük dövləti ərazisinə görə hansı ölkədir? Rusiya. Rusiya? Bəli. Ərazisinə görə? Bəli, ərazisinə görə 17 min kilometr karədir. Və yaxşı, əhalisayına görə hansı ölkədir? Çin.
Kim böyükdür, Kitay? Kim? Kitay... İkinci dövlətdir. Və əhali sayına görə ikinci ən çox olan hansıdır? Hindistan. Hindistan? Bəli, o da bilir, 70 milyondur. Dəqi söhbətdir? Bəli, dəqi söhbətdir. Sürün halı olur. Çin'in 50 milyardı ama ortada milyon sohbeti var. Öyle he? Bəli. Ama Çin'in əhalisi bəli, Hindistan'dan böyük, öyle mi? Bəli. Dünyada en soyuq ölkə hansı ölkə olur? İndonezya. Ara? Sakit ölkəm. Sakit ölkəm. Rusya. Yaxşı gəlmişsin. Soyuq ölkə Rusiyadır. Bəli, bəli. Ondan da soyuq ölkə var ama aradır. Orada yaşayış yok. Sibir'dir, en soyuq yer Sibir'dir. Yok, hayır, orada işte değil. Sibir. Ya bizi bir yavrayalım Rus'ta. Elnur. Bu Elnur dedi, mobili. Hem oğlu ne deyir? Hemen oğlu ne deyir? Niye bilir? Niye bilir? Sen niye sayın? Rus'tan mobilini de sayın bir de işte. Ben de bu kadından. Mobili, sen yüreğin çok şey istiyor. Bizi bir yavrayalım. Yüreğin ne istiyor? Telefon istiyor. Dedene de alsın dana, 60 tane danası var. Ha? Dene birini satsın, sana bir telefon alsın dana. Alabilmez mi o bile? Ama yok, dedenin de başına oturduğu yerde oyun geldi dana. Hele dana vurdu, presin birini dağıttı, hele gelmez. Deden bankrot oldu. Ne mi o bile? Ha, Rıstan. Böyle. Ama dersin Çin Kitay'dan büyük de. Deməli, əziz izləyicilər, bax bu Mobli mənim böyük qardaşımın oğludur. O qədər sakit uşaqdır ki, o qədər sakit, yəni ağıllı, tərbiyəli uşaqdır ki, o qədər sakitliyi ilə gedib, deməli, bir küçüyə gedən ana qaz xəttini bir sutka kənd sakinlərini qazsız qoyub. Deməli, küçüyə gedən qaz xəttini krantı bağlayıb səhərsə, axşama kimi küçüyə qaz getməyib. Haradasa bir 35-40 evə. Axşama kimi cəmaat deyib, qaz niyə kəsildi? Ora zəng, bura zəng, nə bilim 104-ə zəng eləyib ki, kəndə qaz hava verilir. 104-də deyib ki, kəndin qazı verilir də, yəni qazda problem yoxdur. Bir sözlə kənd sakinləri, yəni küçə sakinləri də gəlib baxırlar ki, sən demək krant bağlıdır. Deməli, mobili küçənin qaz krantını bağlamışdır. Mobil, bir də elə iş görəsən? Yox. Dönən erişənəm, bir də elə səhv eləməyəcəm. Kəndi deyəm, səhv tutarlar ya səni mobili, aparıb salarlar türməyə. Bilirsən mi? Elə iş görəndə adam aparıb türməyə salırlar. Oldu? Ağıllı ol, mobili. Ağıllı olsan, yaxşı olacaq. Oldu? Deməli, bax, əziz izləyicilər, əkməyim bu işi gözəldir. Hal-hazırda gördüyünüz, deməli, köy pomidor, istot, badımcan, tərpətöyüm. Bundan, deməli, inşallah soraba hazırlayacaq. Öz də öz əllərimlə. Yəni, bunun sorabanın adı köy sorabadır. Bunu mən çox ləzzətli hazırlaya bilirəm. Hər il demək olar ki, köy sorabanı özüm kələm sorabasıdır. Misal üçün, bax, bu pomidor sorabasıdır. Tərpətöyün sorabası bunları özüm öz əllərimdən hazırlayıram. İnşallah qonağımız olanda özünüz yiyib dadını görərsiniz. Qaryada iş gedir. Allaha şükür. Mobili niye böyle nadişti? Otura tutuyor nadişti. Bana bir dakika bak, bir dakika bak, git başını suya salacağım, ona bak. Şimdi ona bak, ona bak, ona bak. Ona bak, ona bak, bak bak, görsen peyledi. Görsen. Görsen bak peyledi. Gel, gel ver mobili. Hadi yaklaşalım.
Bak indi usta, ona bak bu dəqiqə dur başım bura gətirmir. Ona bak. İndi ona bak. Kəllə ilə bura gətirmir. Ona bak, ona bak. Bak bu qazanlar. İndi ona bak Məryəm. Bak bu dəqiqə gedib ya basa başım vur bura gələcək. Gördün? Durursan görürsən. Sayda da deyirəm 5 manat verim, 7 saat seni taraş tərəfdə deyirsən bazar günü. O bazar günü gəlib çatmır da. Deyirəm hər hənin bir arzusu var, mənim də bir arzum var. Allah mənim arzuma yetsin. Arzu edirəm ki, Ruslan hər həftənin bazar günü yetsin özü könüllü olaraq satın taraş tərəfdə. Hə Ruslan? Hə. Niyə taraş tərəfdən etsin? Zəhrim qaçır. Hə? Zəhrim qaçır. Sən mən nədən xoşun gəlir? Mən bir dənə telefon işimdə. Bəh, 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 bəh. Bu gün televizyonda göstərirlər ki, həkimlər deyir ki, şokolad yemək uşaqlara ziyandır. Baxmısınız siz, Məryəm? Həkimlər deyir, şokolad yemək çıxıl uşaqlara ziyandır, yəndir. Hə. İnanırsan sən? Hə. Niyə mən də gecə gəldim, sizə deyə bilirim. Hə? Baxdım. Gecə gəldim, mən də sizə baxdım. Biz də gəldim, baxdım. Hə. Bu ziyan, tez sizə təsir eləmir. Deməli, əziz izləyicilər, artıq qurbanlıq heyvanımızın tikələri, hissələri ayrıldı. Bugünkü qurbanlıq heyvanımızın tikələri 12 hissəyə ayrıldı. Hal-hazırda 2 hissə biz götürmüşük. Deməli, birini dünən biz qeyd etmişdik ki, Mollalılar kəndində evin qardaş üçün aparacaq. Dünən gedə bilmədiyim üçün bugün gedəcəyik inşallah. Deməli, birini evin qardaş üçün götürmüşük. Dünən götürdüyümüzü evin qardaş üçün başqa bir ailəyə verdik. Bugün isə Emin qardaş üçün inşallah qurbanlıq əti aparacaq Allahın köməkliyi ilə. Və başələyəğin ziyarı burada deyil. Başələyəğ ziyarı isə yenə götürülüb başqa bir aliyə veriləcək inşallah. Allah bir daha qəbul eləsin. Allah nə niyyəti, nə arzusu var. Qardaşımızın arzusunun niyyətini yerinə yetirsin inşallah. Onu şu olsun. Yenur, qarpız yemirsən sən? Yox. Niyə? Qar yadır, qar yadır baba. Şimdi ona bak, bir dəqiqə gedib başını sola göstərir. Ona bak. Ona bak. Yox. Ona bak, qar yadır. Bak, qəhvədən gedib başını suya salıb, sahaya gedir. Papağın suya salıb gələk, ona bak, qəhvədən. Yox, eləyir. Bir də görsən gedib başını, papağın suya vurur ki, ona bak, ona bak, ona bak. Ona bak. Bir də getdi. Papağın mübarək, qazar dedi. Mən bunu. Sənə yolluyum. Hardan yolluyum? Kim yolluyum? Mamı dəmi. Qoy yerin başına. Deyirəm Mamı dəmi, sağ ol. Mamı dəmi, sağ ol. Sən ora bax. Sən ondan bir nə qar yağdan mı? 10 gün qar yağdan mı yedin bəs? Çekil bakalım. Çekil Hə, apar Nurda bibiyə versən. Qasa qasa yığ, qasa qasa gəl Ruslan. Birini sən bu evə ver. Məfran ədlə ver. Məsən Məfran ədlə ver. Ayşı, sən də Yasəmənlə ədlə ver. Ata, bazım yesin öldürəm. Hə, hə, hə. Sən indi Ayşı ol. Gözdə gəlim açım Ayşı. İzləyicilər, bugünkü qurbanlıq heyvanımızın baş ələyağını, ciyərini və bir pay bax, körpə balalarımıza gətirmişik. Əli baba, nə tərsiz? Əli baba, Ruslan, Aysu, ver, gəl. Hə. Gidək bizdə. Aysu, sən burada ver, biz qayıdınız, səni götürəcəyik. Gidək bu bronşulara verir, kənd zamanında.
Deməli, əziz izləyicilər, növbəti qurban ətimizi Ziyad qardaşımıza gətirmişik, Ziyad qardaşımızın ailəsi üçün. Sabahın xeyir, Ziyad qardaş. Necəsən, nə var, nə yox? Çox sağ ol. Son vaxtlar izləyicilərimiz yazır, Ziyad qardaşı görmürük, papaqla bağlı bir söhbət eləsin. Papağı neynədi? Durmu köhnə papaq? Papağı evdə olmamışım, uşaqlar yandırıb da, axırı ki, papadan bu, atatam onu qoymada, bəhs bilir. Sağ olun, həmişə siz gələndə elə bizim yetər deyərlər, hər şey, maddiyyatdan da, ət də gətirirsən, səni görən adamlar sevinir. Kimin qapısını atsansa, nəsə bir ora bir xeyrxahlıq kimi, nəyisə gətirirsən, nəsə verirsən, nəsə bir ürəyin atsan, qəlbin atsan. Yenə də biləm ki, sən nəsə bir xeyrxahlıq üçün gəlmişsən, yenə də... Hə, bu günlərim, Ziyad qardaş, bizim həyətimizdə qurbanlı heyvan kəsildi, Allah Qazaxıstanın... Almata şəhərində yaşayan həm yerlərimiz, yəni bəlkə də siz də tanıyarsan, Ağalı kəndindən Saday əminin oğlu. Aa, tanıyıram. Səhv etmirəmsə adı Elxandır, yəni ola bilər adın yanlış deyərim, qardaşımız özünə qurban demişdi. Bu günlərim qardaşın qurbanı kəsdirdik və sizin də aliyə gətirmişik. Sağ olsunlar, Allah qəbul eləsin. Elə biz də elə büyünə elə ət fikirləşirdik, dünəndəri belə demək biçməsin. Biraz indi düz deyil, yaydır da, həyatda... Lobya, badımcan, pomidor, hər şey var. Elə bir də dünənlər lobya bişirdik. Dedim, elə yoldaşıma dedim ki, elə büyünlərdə keçə ət olu, elə ət bişirək. Elə lobya bir dünən, lobya bir yemək olar, lobya da gözəl nimətdir. Amma elə arada bir ət də yaxşıdır. Elə yaxşı ki, Allah canını sağlayır. Badımcan, üstotun, pomidorun var da, sən qoçaqsın. Hə, hər şey olur. Tərəvəz məhsullarının hamısından əkənsin. Bu günlərim dolma pişirdir, şu anda dolma yesin. Sağ olsunlar, səndən bir. Allah sağlayır. Mobili, bu mobili haqqında nə edə bilərsən? Mobilinin sakitçiliyi ilə bağlı. O barədə elə bir neçə bal gücündə zəlzələdir. Bu məhəllələr nətər deyərlər, səhər-səhər yuxudan oyadan, axşam da yatmağa qoymayan bir adamdır. Bayaqlarım söhbət edirəm, Ziyad, deyirəm, o küçə yoxdur, İlhamdın küçəsini qaz xəttinə bağlamışdı bu. Gecə Fəhrad da deyir, bir qaz deyir, keçib, deyir, qonşudan soruşuram, qazınız yanır, deyir, yox. Bunlar harada yer zəng eləmişəm, bir uzaq yerə ki. Yüzdördə zəng eləmişəm. Bu qaz gəlir, ay qədər, qayt yerə, valla bizim qazı parta-part gəlir, deyir, gəlmişəm ki, köydən bu qazı bağlayıbdır. Elə bax, elə işlər var, yəni sonra da gəlib atırlar. Ha, indi o şey, yenə də deyirəm, elə ancaq bunun adı səslənir. Hərdən bazı, Elnur, Elnur da yox, Mobili, Elnur elə bir, Elnur Mobili özü deyir, baş keçən olacaq, ver mənə baş keçəcəm. Elə, bayın, ona bax, bir dəqiqə gəl, söhüldə təkfif gələcək, ona bax, ona bax. Fikir bir, görsən. Ay, aldım. Hə, Ziyad qardaş. Allah yenə də qəbul eləsin. Sağ sağ ol, Allah razı olsun. Sən olsa həmişə, nətər deyərlər, xeyrxalq işlərlə məşğul olmuşsun. Allah sənə də başından töysün ki, bax, belə səhər-səhər çağırsan, yenə də deyirəm, dünən lobiyaydı, bu gün nərət olacaq inşallah. Allahın qismətdə, Ziyad qardaş. Səhər bu heyvan kəsiləndən, misal üçün, mənim nəzərimdə tutmamışdım ki, Ziyad qardaş üçün. Ümumiyyətcədən, elə darvazadan çıxanda bir anda fikrimi dəyişirəm ki, misal üçün, bugün bu aliyə verim, sabah o aliyə verim. Sabah da, hamısını bir dəfə nə çatdıra bilirsin? Bəli, çatdırma olmur. Hava istəyir, Ziyad, sabah da kəsiləcək, sabahki qurbanımızı Qubalı qardaşlar əvindən kəsiləcək. Çox sağ ol. İnşallah. Çox sağ ol, uşaqların üzündən öpərsən, salamımızı çatdırarsın. Allah amanında. Allah amin, inşallah. Deməli, əziz izləyicilər, növbəti qurban ətimizi Ətlaz nənə üçün verəcək. Elnur, apar Ətlaz nənəyə ət ver ki. Sağ ol, Ətlaz nənə, sağ ol. Şirin ağızla. Sağ ol, hala xoşunuz olsun. Sağ ol, hala xoşunuz olsun. Allah razı olsun. Çox sağ ol, Ətlaz nənə. Deməli, əziz izləyicilər, biz növbəti qurban ətimizi... Bax, bu günlərim qurbanlı heyvanı kəstirən Qazaxıstanın Almata şəhərində yaşayan Elxan qardaşımızın anası. Adınız nədir, anam? Hurşud. Hurşud anamızla görüşdük. Saday əmi hal-hazırda rayonda olduğu üçün deməli, anamızla söhbət edəcəyik. Ana, bu günlərim oğlunuz tərəfindən qurbanlı heyvan kəsilib bizim həyətimizdə və sizə də və qonşunuza, yəni qızınız, yeznənizdə də pay gətirmişik, 2 pay. Efir vasitəsilə oğlunuza, oğlunuzun dostlarına, tanışlarına nə ürək sözünüz var, buyura bilərsiniz. Çox sağ olsun, qurbanı qəbul olsun, Allah niyyətini hasil eləsin. Siz də çox sağ olun ki, oradan bura əziyyət çəkmişsiniz, bunu canlandırmışsınız, efirə verirsiniz. Ballarıma da orada can sağlığı arzulayıram, xoşbəxtlik arzulayıram, ağıl kamallı olsunlar, dolansınlar. Ballarımın hamısı oradadır, bircə biz buradayıq. Qızına mən.
Qalan balalarım hamısı oradadır. Hamısına can sağlığı arzulayıram. Üç oğlum, üç gəlinim, yeddi nəvəm, hamısı oradadır. Xoşbəxt olsunlar, bəxtəvər olsunlar. Allah uzularım bol eləsin, elə ildə belə qurban payları kəssinlər, göndərsinlər. Sağ qalan qurban. Çox sağ olun. Siz qeyd ediniz ki, övladlarım oradadır. Ana, orada olmana baxmayalar, ürəkləri buradadır. Bizim xeyriyyə işlərinə dəfələrlə yardım göndəriblər. Eşq olsun elə oğullara, eşq olsun sizə, sizin kimi analara ki, elə oğullar bu dünyaya gətirmişsiniz. Mən şəxsən sizin qarşınızda baş əyirəm ki, o cür torpağını sevən, millətini sevən, xalqını sevən oğullar böyütmüşsünüz. Onun üçün də sizə dərin təşəkkürümü bildirirəm. Çox sağ ol, atam, çox sağ ol. Allah razı olsun, şirin ağzından Sadayamiyədə salam deyərsən. Çox sağ ol, atası gedibdi bugün. Rayona gedibdi. Rayona gedibdi, biraz özünə dava dərman almayındı. Heyf ki, burada olmadı, burada sonra elə onunla bağları görərdi YouTube-la, sevinərdilər. Çox sağ ol atam, oradan bura gəlmişsən. Xoş olun. Sən də sağ ol, oradakılar da sağ olsun ki, öz vətənlərini yadlarından çıxartmayıb, yenə də kasıflara əl tutunlar. Allah niyyətində qəbul eləsin. Amin, inşallah. Çox sağ ol. Sağ olun, şirin ağzına. Vaxtımız azdır, yoxsa Sadayamın gəlişini gözləyərdik. Nə deyə bilərəm vallahi. İnşallah bir gün gələrəm, çəkərəm. Problem İnşallah. Yoxdur. İnşallah gəl çəkərsən elə balaları görər. Problem yoxdur, problem Çox yoxdur. Çox sağ ol. Allah. Ola bilər ki, ikinci videomuzda gəlib çəkərəm. Allah qorusun. Qismət olsa vaxt edə bilsək. Allah qorusun. Hə, çox sağ olun. Allah bir daha qəbul etsin. Allah övladınıza şəfa versin. Çox sağ ol. Allah köməyin olsun. Allah səni də bu ildən, obadan əsi eləməsin, oğul. O kişiyə ki, elə yardım, o qız balanı, Gülşəni ki, elə sevindirirsən. Bütün dünya baxır. Tanıyan, tanımayan, bütün Qazaq millətinin nə qədər evində belə çəkiliş varsa, hamı baxır, hamı deyir, halaldır. Azərbaycanda belə bir oğul var. O körpəcə qızı nətər sevindirirlər, nətər evinə onu təmin edirlər. Çox sağ ol, oğul. Siz yəqin, anam, bizim son videolara baxmırsınız. Gülşən baladan sonra başqa bir ailəyə ev aldıq. Azərbaycan xeyirxah insanların 7 uşaqlı anamıza, rəsmi anamıza 19 min manata ev almışıq. Harınasa 4 aya yaxındır ki, bütün nə deməli rasxodları var. Hamısını xeyirxah insanlar öz nəzarətinə götürdülər. Demək olar ki, 25-26 min manat indiyənə qədər yəni xeyirxah insanlar tərəfindən yardım göstərilibdir. Hal-hazırda, Xəyəm kişinin qonşusu, Gülşən balamızın qonşusu İlhamə anamız üçün də hal-hazırda böyük bir ev tikilir və Bərdə rayonunun Mollalı kəndindən Emin qardaşımız üçün ayaq yolu tikilir. Ona görə bunu sizə dedim ki, yəqin ki, son videolarımıza baxmırsınız. Böyük işlər görürük. Xeyirxah insanların maddi dəstəyi nəticəsində qurbanlıq, hər gün qurbanlıq kəsilir. Ayda 10 dəfə, 15 dəfə ərzaqla deməli, təmir olunur bəzi ailələr. Bir sözlə, yəni videolarımızı izləsəniz, özünüz görərsiniz ki, Azərbaycanın sizin oğlunuz kimi oğullar nə işlər görür. Çox sağ ol, atam. Elə ki, yadda saxlayırsan, elə ki, gəlib çəkiliş edirsən, Azərbaycana mən təqdim edirsən, çox sağ ol. Allah başından töksün. Bax, o balanın yurdunda böyük yurtçu eləsin. Çox sağ ol, anam, təşəkkür edirəm. Düşən kimi balaları ki, sevindirib, onları belə üzə çıxarırsan, çox sağ ol. Biz Allah də baxıb fəxr eləyirik. Uzaqdaydıqsa da qəlbimiz, ürəyimiz buradaydı. Prosto Gülşənin ad günüsündən 2 gün sonra gəldik deyin. Səhk orada fikirləşirdim Gülşənin ad günüsü. Hansı aydaydısa? Aprel ayın 17-si. Aprelin 17-si. Orada atası demişdi. Hmm. Gəlib çata bilmədik. Biraz da gələndə nasaz oldu deyin. Soyuq oldu, yağış oldu, evdən çıxanmadı. Hmm. Çox sağ ol. Allah razı olsun. Allah bax balalarınla görəsən. Balalarına yaxşı günlər qismət eləsin. Xoş günlər. Çox Mən də balama çoxlu-çoxlu salamlar deyirəm. Almata şəhərinə nə qədər bizi tanıyan, izləyən varsa Bütün gənclərə, axsaqqallara, ağbıçəklərə xoşbəxtlik, xoş gün arzu eləyirəm. Çox sağ ol, atam. Var olun, amma bəyək deyirdiniz, danışa bilmirəm. Maşallah olsun, çox gözəl. Gəşət danışdınız. Çox sağ ol. Bəyəkdən deyirdiniz ki, danışınəndən deyin, danışa bilmirəm, amma çox gözəl. Belə tutuldum da, heç ağlıma gəlməzdi, axı belə bir iş olar. Allah razı olsun, anam. Çox şad oldum sizi tanıdığım üçün, tanış olduğum üçün. Təşəkkürümü bildirirəm anam. Allah razı olsun. Şirin ağızdır. Çox sağ olun. Sağ olun. Sağ olun. Deməli, əziz izləyicilər, əziz qardaşlar, növbəti qurban tikələrimizi İlhamə anamıza və Gülşən balamız üçün gətirdik. Bagajda qaldı yət. Bəli. Aşda bagacaq. Bir yerdə qaldı. Hə, Suslan, Elnur qaqandan apar. Gülşən balamızın ətini verəcək. Elə söndürmə, elə belə git, bir getir. Nə deyim, ata? Deyin ki, Elnur, birini qoy bura. Birini qoyun bura. Birini apar, biri qalsın. Və
Sənə Qazaxıstanda yaşayan İlxan əmi tərəfindən gətirilib. Yaxşı. İlxan idi adı. Bəli. Bir az tez gedin. Qorxsana. Sabahınız xeyir. Sabah. Yaxşıyam, çox sağ ol. Bəsəm, deməli bu gün də Qazaxıstanda yaşayan Elxan tərəfindən qurban kəsilibdi. Allah qurbanı qəbul eləsin. Çox sağ ol. Qazancını da artıq eləsin. Amin. Allah qalasın, sağızın Allah onlara kömək olsun. Onlar ki, gülüşlərin yada salın, Allah da onlara yada salsın. Allah onlara kömək olsun. Çox sağ ol. Sağ ol, qadanlarım, sağ ol. Üstünə sonra, başım da məni öldürdü. Sağlıq içində ol. Bax, elə bir sıxılır. İstidəndir. Üstünə sağlıq, hə, qadan. Sağlıq içində ol. Heç halı yox. Düşənə nə? Evdədir, qadan alım, evdədir, lazım da göçək. Yox, xeyr, xeyr. Hə, hara getdiniz, oradan gəldiniz. Qurban payırdıq. Allah qurbanların hamısını qəbul eləsin. Amin. Gün o gün olsun qayda qağda və Muraqdan da kəsək. İnşallah, inşallah. Allahın köməyi ilə. Şuşamıza, Qarabağımıza, inşallah hamısını, oralarda kəsərik. Hamısını. Sən almaq istəyir. Allah hamınızdan razı olsun. Atana yadıma düşmədi ki, mənə baş ağrıdı həm dərmanı al. İnşallah deyərik. Allahın köməyi. Bax, bir qırıq hərəkət edirəm, başım elə bir üstümüzə sal, sıxılır. İnşallah. Nə mənə sabahın xeyir. Necəsən, nə var, nə yox? Deməli, bu gün də həyətimizdə qurbanlıq heyvan Allah kəsildi. Elxan qardaşımız tərəfindən. Sağ ol, Allah qəbul eləsin. Nə arzu var, Allah yerinə yetirsin. Çox sağ ol. Ruzusun Allah, bol eləsin. Amin, inşallah. Nə niyyəti var, Allah yerinə yetirsin. Sən də Allah sağını sağ ol. Atan rəhmət. Çox sağ ol. Deməli, əziz izləyicilər, Əsəd ustamız da hal-hazırda iş başındadır. Usta, necəsən, nə var, nə yox? Salam, sağ ol. Allah canını sağ eləsin. İş gedir. Gedir. Nə var mısan, nə iş görürsən usta? Bu tirlərin yerlərini açmışam, indi Türbüzü qutaracaq indi. İnşallah. Nöqtə kimi Allah qoysa. İnşallah, inşallah. Nəmədin bala, necəsən, nə var, nə yox? Vəziyyət necədir? Yaxşı, sağ ol, çox sağ ol. İş gücü necədir? Yaxşı, sağ ol. İsti deyir ki, yerin. Yaxşı. Bəndur, niyə gəl Nəmədin qaqanla görüşmürsən? Bir görüş də, bəs Nəmədin qaqa sənə çox istəyir axı. Öpüş də, öpüş, indi. Ay, yaşı. Nəmədin, ehtibar əmini oldu, amma biraz dəlli eləyir, dəcəlli eləyir. Əlçəd əmi, tanırsan mı? Sən kəndə gedən qazı kəsmir ki. Hə, bildim, qazı. Eşdim sənə qazı məsələsini. Bir sutka, bir sutka, küçəni qazsız qoyub. Helə atan. 104-də zəng edirlər. Hamı ona bir-birinə zəng edir, qardaş, qaz büyünəyə gəlməz. Səhər tezdəndən gedib xətti bağlayıbdır. Mobili dadır, mobili. Mobili. Nəysə, deməli, əziz izləyicilər, əziz qardaşlar, əziz bizi izləyən insanlar, biz təxminən 4 gün bundan qabaq elan etdik ki, Rusiyada yaşayan Azərbaycanın qəhrəman Şirvəhli oğlu Niyamədin balamız üçün artizan pulu göndərmişdi. Dünən, deməli, həmən artizan vurulubdu, dünən mən burada olmamışam, dünən birinci çəkilişdən sonra səhhətimlə bağlı istəyə biraz düşmüşdüm, özümdə deyildim, çəkiliş çəkə bilməmişəm. Ancaq Nurlana bir xahiş, Nurlana bir dəqiqə zəhmət olmadı. Bax, dünən sənə mən qeyd elədim ki, çəkiliş çək. Niyə onu çəkə bilməmsən? Çatdıram, mən öncə həmə pastaydım, onlar öz işini görürdüm. Yəni, əziz izləyicilər, bu artizan usta hazırlayıb, hazır vəziyyətdə gətiribdi. Hal-hazırda, bax, gözünüz aydın olsun, su kimi qardaş, ömrün uzun olsun. Buyurun, bax, bu da Niyamədin balamızın artizanı. Çox gözəl, çox həyala. İndi hal-hazırda su hara qulaqdır? Su ferin, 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 su ferin. Halal olsun, halal, halal. Gerek qara gedir. Ağaçlığa gedir. Allah qardaş, ömrünü uzun eləsin. İndi Nurlan, gəl bura zəhmət olmasa. İndi ağaçlıqdadır su. Hə, deyə bura ağaçlıqdadır. Qulağı döyülür su. Hə, indi gəl bura, Nurlan, gəl bura. Arxlarım Nurlan qaydasında deyil. Bəli, hamısı təzələnir. İndi arxlarda, indi gör nə deyirəm, Allah qoysa, o başda nədir?
Heç nə, elə bir otda onu pişdirib. Ha, Nurpaşa doktora deyər, piçər, traktoru gətirərik, əllə işləyən. Buranı gözəl, əkər gözəl. Başüstü. Əkər və Allah qoysa qış əkinini hazırlayarıq. Başüstü. Hə, çox gözəl. Allah xeyir versin. Allah qardaşın ömrünü uzun eləsin. Həqiqətən də çox gözəl, ən gözəl xəbərlərdən biri oldu bu günlərim. Heyf ki, dünənlərim çəkiş çəkə bilmədim. Çox gözəl, çox gözəl. Həqiqətən də hal aldı. Güzel ağzına su var, Emir lan. Çok sağ olsun, Allah razı olsun. Su kadar kardeş, ömrün olsun, halal olsun. Eşk olsun bizim Azerbaycan'ın kahraman oğullarına, eşk olsun. Koydu ki, ha. Elimizde eminim aslanım. Çok güzel, çok güzel. Doğru. Ən gözəl işdir bu. Həyatda, həyatda. Bu işdən gözəl, bu işdən kabab iş yoxdur. Ən gözəl kabab işdir. Allah sənə də davam edəcək. Çox gözəl. Rubinlik zadda qəşəyə ləzəkdir. Təzə rubinlikdə, əlinizdə, təmsədə. Gözəli gözəl. Büyündən belə can dərmanı kimi əhliyə. Nə ürəyin istəyir? Gözəl. Hələ quyu təzədir, işləndikdən artacaq. İşləndikdən artacaq. Bilirəm. Buran qumlu çıxdı mı? Kimdən başqasın? Gör nə deyirəm, Nurlan. Bunu qoy çox işləsin. Ki qum çıxmasın, qırsaq qan gözünü. Halal, halal, halal. Valla adam bilmir nə söz deyə. Çox gözəl. Eşk olsun, halal olsun, qardaş. İlham ana, gözlərin aydın. Allah'a and olsun, sevindiğimi bilmirəm nə qarım. Allah köməyində dursun, kim ki onu bizə şey görürsün, Allah onun canını sağlasın. Keçdi, qardaşın adını biz bilərdik, qardaşa adı ilə. Adı ilə buradan təşəkkürümüzü bildirərdik, halal olsun. Ruhsun Allah başına dursun. Qardaş özü inşallah Azərbaycana gələcək. Gəlsin, ona mən başlayacağım. Deyib gələcəm, mən Niyaməddin balamın həyətində İlham anamınıza öz sürprizimizi yiyib. Gəlsin, bak, beləsinə var ona çay verəcək. İnşallah, inşallah. Gəlsin. İnşallah, gəlin, gəlin çay içəyə. Ay Niyəməddin, gözün aydın, artisanın çox gözəl, çox əla. İnşallah, indi bir həftə, 10 gün keçsin, əkinimizi də keçik, qış əkinin. Sizin də İlham xala, yox, hələ, orada sustalı. Bizim də bizdə var, ancaq üstündə ət kəsir, yoxsa gətirərdim. Bizim böyük son nə var? Var Cəmilə, bura bir müvəqqəti olur. Bizim böyük son nə? Sər qoymuşam. Sər sədə. Hə, sıvaq, sıvaq. Bizim böyük onu qoymuşuq. Elə şey böyük son mən gətirdim. Hə? Hələ Cəmilə gildən gətmişəm. Kəbirlə. Məndə var ya, vallahi üstündə ət kəsir, ət doğruyuruq. Nurlan gəl 16-cı, ay Nurlan. Lapatqın. Mən gəldim solda 10 nəfər olsun. Böyük Onsta stol alınacaq, Astaralı bacımız evimizi alacaq. Ama elə qabağa çölə işlətməyə. Nurlan, köhnə taxtalardan düzəltmək olar bir qabaq stol. Əli ustahanı. Əli usta gələcək. Ay İbrahim qardaş, Əli usta gəlsin, bir dənə deyib köhnə taxtalardan bir qabaq stol düzəldəyəndə. Materialımız var. Usta, içəridə nə iş görmüşsün? Gedim çəkim. İçəridə Otur, durma, özüm geç çəkəcəm, durma. O köhnə bardaq qaradaşlardır. Möhkəm də simet verəmişdir, o tirlərin yerini açırım. Mənə deyirəm, lobundan dadım. Durub indi 9 dənə tir düzülməlidir o. Var mı tirlərimiz? Var. Tirlərimiz var, hə. Çox güzdür, bir dənə baxım. Buradan, dönənki təmizliyinə 5. İzləyicilər tərəfindən. Allah haqqı, dünəndən izləyicilər şərh bölməsində 500 neçə şərh yazılıbdır? 500-dən artıq. Demək olar ki, onun 90%-i Nurlan qardaşa təşəkkür, Nurlan qardaşın cəhdini. Çox gözəl. Vallahi mən bir dənə burda, bax bu həyatda hiss eləmirəm də iş gedir.
qoymadı, girəm oraya bir şey alasan, hamısını öz elə. Eşk olsun. Vallahi nə qədər yaxşı olsa, ay İlham xala, bir sən nə dərdi? Hamı baxır, kənardan hər kəs baxır. Bu günlərə Nurlana ev tikilir. Nurlana oğlanlar pul göndərir. Baxır ki, Nurlan öz işinə biganə yanaşır. Pul göndərən oğlan fikirləşir ki, mən buna məsələn pul göndərəm. Bunun evi tikilir, bu həyatında bir iş görmür. Heç kimin heç kimi borcu yoxdur. Hamı istəyir ki, nəsə yaxşılıq edirsin. Bəli. Gedir zulm çəkirlər, bir manat var. Öz ağzından kəsir, öz qohumundan kəsir, göndərir bizə. Kim göndərir Allah canını sağ. Amma görəndə ki ev yiyəsi də öz işinə məsuliyyətlə yanaşır, ürəklə yanaşır, onların da ürəyi açılır. Fikirləşir ki, mən deməli bu insana lazımdır, bu insana düşür. Düz atam. Allah. Həqiqətən də yəni üz görəlik demirəm. Mən bu may ayında bu qapıda iş gedir. Hələ hiss eləməmişəm ki, burada iş gedir. Allah razı olsun. Kim kim niyamədən onunla köməkdir Allah kömək. Amin inşallah. O kalyaska göndərən qardaşıma da çox sağ ol. Onun ona ürəyim qurban. O ki göndərir niyamədin də onun səbəbinə. İnancı Elşad hələ mən gözümə inanmıram. Dünən niyamətin özü oradan qımzanıb bura çıxıb. Sən Allah, bax, ay Allah. Hələ heç birimiz inanmırıq. Niyamətin özü bunun səbəbi çıxıb bura. Qoy. Çörək yemirdi, ancaq arxasında indi deyir özü oturub qəşə çörək yeyir. Durur hər evin ortasında gəzir. Onu göndərən qardaşa mən bacı istiqur. Lənkəran, qurban olum Lənkəran torpağına. Onun nə arzusu var Allah yerinə yetirir. Allah qeyrətli oğulları yetirir. O torpaqda ancaq qeyrətli oğullar yetişir. Nurlana kömək dur, Allah köməyində dur. Eşk olsun, eşk olsun Lənkəranımıza. Ha, Niyamətdin. Narahat olma, mən adınızı çəkəndə başını qoy, yastığa rahat, sərbəst yat. Ay, Niyamətdin. Banandakı uduzdum da ya. Mən otduğum yerdə bir şulu banan ziyana saldım. Ha, susuz. Ama yine de dedim sen çıtırlar cümle demeyim ki. Adırım artık. Deməli, əziz izləyicilər, bu günlərim sıvaq ustaları bugün gəlmişdilər işə, istirahat edirlər, sabahdan işə yenidən işlərin davam edəcəklər. Hal-hazırda Əsəd ustamızda tirlərin gördüyünüz kimi yerlərini açır. Tirləri düzülməsi üçün. Və o biri evimiz, otağımız yəqin ki, hazırlar. Sıvaqla bağlı. Yəni, görüm, keçə biləcəm. Əla. Deməli, əziz biləcəyə hal-hazırda otağımızın bu otağımızda sıvağı hazırdır. Çox gözəl. Gördüğünüz kimi çox əla. Otunmuram. Əziz izləyicilər, əziz qardaşlar, bugünə olan birinci videomuzu biz yekunlaşdırırıq. İnşallah Allah qismət etsə ikinci videomuz da olacaq. İkinci videomuz inşallah Emin qardaşımızın həyətində başlayacaq. Emin qardaşımızın da ustaları hal-hazırda ayaq yolunu və hamamın tikintisiyle məşğuldur. İnşallah bu günlərim Emin qardaşımızın həyətində gedən tikinti işinə bağlı çəkiliş vasitəsilə sizlərə məlumat verəcək. Hələlik olaraq sizlərdən ayrılıq. Bir daha sizlərə, əziz qardaşlar, əziz xeyirxalq insanlara müraciət edirik. Dəstəyinizi əsir gəlməyin. Gücünüz çatan dəstəyi, maddi imkanı, maddi yardımı göndərsəniz, biz də qısa bir müddətdə Niyamətdin balamızın evini tikib inşallah başa çatdıracaq. Hələlik olaraq sizlərdən ayrılıq. Eşq olsun Azərbaycanımıza. Sağ olsunlar. Kim dəstək verir Niyamətdinə, sağ olsun.